Allah Teala bütün şəhidlərimizə rəhmət eləsin. Biz onların ruhu qarşısında baş əyirik və belə oğulların, belə igidlərin məsələ öz canından, qanından keçməsi sayəsində biz mənfur düşmənlərdən öz torpaqlarımızı azad etdik və başı ucu olsun şəhid analarının. Başı ucu olsun şəhid atalarının. Onlar dik və məğrur dayanmalılar. Çünki onların övladlarının qanı yerdə qalmadı. Və qanı tökülən torpaqlar artıq Azərbaycanımızın ərazi bütövlüyünə daxildir. Bir də Allah Taala şəhidlərimizə rəhmət eləsin. Və təbii ki, daimi izləyicilərimiz artıq bilirlər ki, bu səhər informasiya proqramı olaraq bizim həm birinci saatımızda, həm də ikinci saatımızda qonaqlarımız olur. Və bugün də qonağımız bizimlə bərabərdir. Tanrı vermiş bəşərə zövqü səfa musiqini, mənəvi yahu da qida, qəlbə ziya musiqini. Musiqi ahu səsi, nailə səsi, vay səsidir. Bu təbiiyyətdə dəniz dalğasıdır. Çay səsidir. Ən şirin səs ananın çaldığı laylay səsidir. Bizi etmişdi müqəddəs bu səda musiqini. Bugün Qarabağ musiqisindən söhbət açacaq. Bugün Qarabağ musiqisindən danışacaq. Ümumiyyətlə, insanlara musiqi nə verir? Musiqi qəlbi duyğulandırır, könülləri riqqətə gətirir. İnsanı bir aili aləmə alıb aparmağı bacaran da məsələ musiqidir. Və eyni zamanda muğam Azərbaycan bəstəkarlarının həmişə inham mənbəyi olub. Necə deyərlər, klassik muğamlar əsasında yaradılan simfonik muğamlar şərqdə və qərbdə böyük maraqla qarşılanıbdır. Bugün həm muğamımızdan danışacaq, həm klassik musiqilərimizdən söhbət açacaq, həm də vətənpərvəli musiqilərindən və bugün bizim şagirdlərimizin musiqi mənimsəlməsindən, bugün hansı musiqilərə daha çox üstünlük vermək lazımdır, bu və ya digər sualları qonağımıza ünvanlayacaq. Odur ki, vaxtı çox itirmədən qonağımızı dəvət təqdim edim və daha sonra suallarımı ünvanlayım. Qonağımız isə Bərdə şəhər 4 saylı İncəsənət Məktəbinin direktoru Aysel Bayxanov bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Sizi salamlayıram və bugün Azərbaycan musiqisindən, muğamından, şöbələrindən və ələxüsusda bir qədər toxunar Qarabağ musiqilərinə. Bugün bir çox insanlar və bizim müğənnilərimiz, bəstəkarlar Qarabağ mövzusunda yetərincə deyərdi musiqilər artıq yazılıbdır və bundan sonra da həmin musiqilər yazılanacaq, bəstələnəcək və bizim muğam ifaçıları tərəfindən, eyni zamanda müğənnilərimiz tərəfindən ifa olunacaq. Ümumi istərdim, bir giriş edəsiniz, daha sonra suallarınızı ünvanlayaq. Əvvəla hər kəsi Bərdə Regional Mədəniyyət İdarəsinin rəisi cənab İlyas Hacıyev başda olmaqla Bərdə şəhər 4 nömrəli Uşaq İncəsənət Məktəbinin kollektivi adından salamlayıram. Və həqiqətən də deyərdim ki, Azərbaycan xalqı son günlərdə bəşəriyyətdə öz sözünü, öz gücünü əbədi və haqlı olaraq tarixin yaddaşına yazmışdır. Bəli. Bu yolda canlarından, düşməndən qorxmayaraq, düşmənin üzərinə gedən şəhidlik zirvəsinə ucalan igidlərimiz var. Allah o igidlərimizə bir daha rəhmət eləsin. Amin. Bəli, biz o igidlərin əzizlərinə heç vaxt onların yerini verə bilmərik. Təbii. Ancaq hər bir Azərbaycan vətəndaşı olaraq son nəfəsimizə qədər borçluyuq ki, onların əzizlərinin üzərində diqqətimizi və qayğımızı əksirməməyik. Əlbəttə. Və necə ki, cənab prezident İlham Əliyev olduğu kimi. Və deyərdim ki, həqiqətən də bizim illərdir düşmən tapdağı altında qalan muğam ocaqlarımız var, mədəniyyətimiz var, uşaqdan böyüyə köksümüzdə sızıldayan abidələrimiz var. Biz onları indi geri qaytarırıq. Biz deyərdim ki, bugünkü gənc nəsil, bugünkü şagirdlər onları sadəcə televizordan izlədiyi qədər tanıyır, bilir. Şuşa şəhəri Azərbaycan mədəniyyətinin mərkəzlərindən biri olmuşdur. Şuşa şəhərində çox ziyalılarımız olmuşdur. Aşıq ifaçılarımız, qopuz ifaçılarımız, muğam ifaçılarımız və s. Həqiqətən də bugünkü gənc nəsil inşallah ümid edirəm ki, necə ki ümid elədik Qarabağ Azərbaycan bütövlüyünü bərpa etdik və ümid edirəm inşallah gələcək gənc nəsil muğamı, incəsənəti o ocaqda, o beşikdə öyrənməyə davam etsinlər. Və əbəs yerə məsələ Şuşaya haqlı olaraq, yəni Qarabağın, Qafqazın konservatoriyası adlandırırlar. Bir halda muğamdan söz düşürsəm, muğam ifaçılığından və xüsusi olaraq musiqidən ilk ağla gələn elə Qarabağ bölgəsidir. Bəli. Və ələxsus da Şuşamızdır. Çünki Şuşa incəsənətin beşiyidir. Və bugün Şuşadan doğulan hər kəsin, ümumiyyətlə Qarabağ bölgəsində dünyaya göz açan hər kəsin xüsusi olaraq özünün bir istedadı var. Ələxsus da müəyyən səs tembirləri var. Hətta onların yeni doğulan uşaqları belə muğam sədaları altında ağlayırlar. Muğam sədaları
bombalar altında büyüyüblər. Ona görə Qarabağ torpağı bizim üçün daha çox əzizdir və daha çox doğmadır. Ələxsus da Şuşa mədəniyyətimizin beşiyi hesab olunduğu üçün bizə daha çox əzizdir. Bəli, düzdür. İnşallah, ümid edirik, mən çox arzu edirəm, bugün bəli, o qədər muğamı sevən, o qədər biz hər il tələbə qəbul tarixində şagirdlər gəldikdə, o qədər uşaqlar istəklə, sevinclə gəlirlər, muğamı hədsiz sevirlər. Sadəcə inşallah, ümid edirik ki, gələcəyə şagirdlər orada təhsil alsınlar, orada oxusunlar, əsl beşiyində alsınlar o təhsilləri. Əlbəttə biz də bunu arzu edirik ki, tam olaraq bütün muğam ifaçıları, ümumiyyətlə musiqiçilər mütləq Şuşada bir təhsil almalıdırlar və alacaqlar da bu belə olacaq, çünki mədəniyyətimizin beşidir. Bugün bilirik ki, istər ali məktəblərdə, istər orta ixtisas musiqi məktəblərində, istər orta məktəblərdə bugün bizim şagirdlərimiz distant olaraq, onlayn olaraq dərslərə başladılar və təbii ki, bu virusun geniş vüsət alma səbəbilə. Sizdə necədir vəziyyət? Əlbəttə, Bərdə Regional Mədəniyyət İdarəsi olaraq tabelində olan 4 rayon, Tərtər, Bərdə, Yevlax, Mingəçevir şəhərləri olmaqla deyərdik, artıq bir ilə yaxındır ki, mart ayından distant dərslərə keçirilmişdir. Bütün tədbirlər, bütün dərslər, hər biri distant dərs formasında tədbirlərdə keçirilir. Baxmayaraq ki, bəzi müddət içində internet bərpası mümkün olmadıqda, amma buna baxmayaraq həqiqətən də çox keyfiyyətli dərslərimiz var və bunlar hamısı regionun özün saytında paylaşılır, izlənilir. Biz çalışdığımız qədər həddindən də artıq istəyirik ki, uşaqlar geri qalmasın. Bəli, bugün Azərbaycanın təhsilində deyərdim ki, bu çətinliklər yaransa da, amma mən ümid edirəm ki, bu heç də bizim savadımızın, təhsilimizin keyfiyyətinin aşağı düşməyinə gətirib çıxarda bilməz. Əlbəttə ki, biz çalışırıq, sadəcə burada bir çətinliyimiz birinci siniflər haqqındadır. Birinci siniflər, yəqin ki, bilirsiniz ki, onlara biz əlavə hələ normal rejimdə bir dərs vaxtından da əlavə dərs saatı ayırırdıq ki, çünki birinci siniflər həmin seçdiyi, istədiyi alətlə daha yaxşı tanış olsun, daha yaxın təmasda olsun. Bəzilərinin hal-hazırda evlərində o şərait olsa da, bəzilərində yoxdur. Amma buna baxmayaraq biz çalışırıq. Çalışırıq ki, şagirdlərlə daha çox distant dərslərin vaxtını keçirdik. Və bunu qeyd etmək istəyirəm ki, artıq söhbət bir halda musiqidən, alətlərdən gedirsə, bir az distantda təbii ki, çətinliklər var. Çətinliklər nədən ibarət? Çətinliklərə bir qədər giriş edək və daha sonra mənə fikirlərimi əlavə edim. Çətinliklər bir qədər, əslində ev şəraitində dərs saatinin keçirməsi şagird üçün daha əlverişlidir. Niyə? Şagird özün rahat hiss eləyir, evdədir. Komfortlu olmur. Bəli, rahatdır. Sadəcə bir çətinliyi ondan rəli gəlir ki, bir az valideynlər də məsuliyyəti olsalar daha yaxşı olar. Şagirdə həmin vaxtı evdən də, evdə olduğu şəraitdən əlavə sinifdə, məktəbdə olduğunu bir az hiss elətsə daha yaxşı olar. Ki, müəllim üçün də ona dərsi mənimsətməyi daha yaxşı olsun, keyfiyyətli olsun. Əlbəttə, bugün əgər evdə övladımız hər hansı bir musiqiyə yerlənmək istəyirsə, hər hansı bir musiqi alətini seçirsə, bu təbii ki, valideynlə həmin övladın qarşılıqlı anlaşması nəticəsində olur və artıq onlar öz övladlarını musiqi sayəsində cəlb edirlər və göndərlər. Musiqi çox gözəldir. Biz bilirik ki, musiqi insana daha nələr bəxş etmir ki. Elə bir çox xəstəliklər də var ki, onun müalicəsində, məsələ, musiqi terapiyasından daha geniş şəkildə istifadə edirlər. Mən hansı məqama toxunmaq istəyirəm? Təbii ki, part arxasında əyləşməklə müəllimin həmin uşaqlara müəyyən nələrsə başa salmaları və xüsusən də əl hərəkətləri daha qabarıq şəkildə özünü göstərir. Distant olduqda isə barmaqları necə düzmək lazımdır, biz rabı məsələ necə tutmaq lazımdır, telə necə vurmaq lazımdır, bu hallarla bağlı çətinlikləriniz olmur ki? Bəli, olur. Necə olur? Musiqi sayəsində həm simli alətlər var, həm də dilli alətlər var, nəfəsli alətlər var. Əsasən, simli alətlərdə müəllimlə kontakta olmağı şagirdin daha əlverişlidir ki, çünki pərdələr var, orada toxunulası müəllim elə dərslər olur ki, o notları, o pərdələri toxunaraq uşağa göstərir. Bu çətinlik yaranır. Ümid edirəm ki, hər şey
normala dönəndən sonra yenidən bərpa olunar. Dəyinməyən qüsurlar aradan qaldırılacaq. Bəli, bir dərs yox, iki dərslə əlavə olunub bu nöqsanlar aradan götürülər inşallah. Ən əsası odur ki, uşaqların necə deyirlər musiqiyə olan həvəsi ölməsin, dayanmasın. Müraciətlər olurmu və müraciət eləyən valideynlər ən əksus da hansı musiqi alətinə və yaxud da digərlərinə, qızlar hansına, oğlanlar hansına daha çox müraciət edirlər və sizin özünüz istiqamət verdiyiniz şagirdlər var mı? Çox yaxşı mövzuya toxundunuz. Biz şagirdlərin qəbul imtihanının qeydiyyatı başlayanda dəfələrlə şahid olmuşuq ki, valideyn övladını ora məcburi gətirir. Bəli, mən həmişə buna... Arzusunda olmuşam, sevmiş. Xeyr, xeyr. Bilirsiniz necədir? Bu incəsənət elə bir sahədir ki, içərdən istəklə gəlməlidir bu. Mən ümumiyyətcə həmin anda çalışıram ki, şagirdlə təmasa keçəm, şagirdi dinləyəm, özünün istəyini biləm. Çünki bilirsiniz, o onu istəməsə, onu sevməsə, heç cürə onu qavrayıb, mənimsəyib, ifa edə bilməz. İstəyir bu xanəndəlik olsun, istəyir hansısa bir musiqi aləti olsun, bu şagird bunu sevməlidir. Valideyn istəyindən heç cürə gedə bilməz. Maksimum bir il müddətində gedə bilər və o istək həvəs öləndən sonra artıq valideyn də razılaşacaq ki, səhv addım atıbdır. Uşağı dinləmək lazımdır, şagirdin istəyini bilmək lazımdır. Biz şagird gəlir, istəyir, məsəl üçün deyir, tarix ixtisasını istəyirəm, tarix ixtisasına yönəldirik. Bir həftə, 10 gün tanış olur və o artıq qərar verir ki, yox, mən istəmirəm. Bəli, belə seçimlər də olur. Burada istək çox rol oynayır. Ələxsus xanımlar hansı musiqi alətini daha çox sevirlər? Əksərən xanımlar fortepiano ixtisasını çox sevirlər. Fortepiano ixtisasına deyərdim ki, hal-hazırda hədsiz istək və maraq çoxdur. Xanımlar fortepiano daha çox. Bəylər bəs yəqin ki, müxtəlifdir. Xalq çalğı alətlərinə üstünlük verir bəylər. Bir də xanəndəlik yəqin ki, bu elə Qarabağ... Təbii, bir halda Bərdədə və Qarabağdan söhbət gedirsə mütləq xanəndəlik var. Və çox maraqlıdır ki, o bölgədə Qarabağ torpaqlarında dünyaya göz açan az yaşlar artıq zaman-zaman baxır sanki valideynlər tərəfindən müşahidə olunur. Müəyyən vaxtlarda zümzümə etmələri artıq onların müəyyən boğazlarını valideynləri üzə çıxardılar, müəyyən səs tembrinin olmasını üzə çıxardılar. Elə olunmu ki, sizdə müəyyən uzun müddət gəlsinlər, təhsil alırlar, artıq uşaq yaşlarında səsin dəyişmə tembri var. Dəyişəndən sonra sevməsinlər, imtina etsinlər, yox, mən səsimi belə daha çox sevirdim, ancaq dəyişəndən sonra istəmirəm və yaxud da ki, dəyişəndən sonra istəsə belə o səsi bərpa etmək olmuyub, alınmıyub. Əlbəttə ki, səs Allah vergisidir. Bu, heç bir şeylə əvəz oluna bilməz. 7-8 yaşından sonra artıq şagirddə bilinir ki, bu şagirdin səsi var, boğazı var, bu istiqamətə yönəlməlidirmi? Yaş dəyişmə dövründə, bəli, səsi qorumaq lazımdır. Ən əsas da müəllimindən çox şey asılıdır. Müəllimi elə bir proqramda şagirdə dərsliklər verməlidir ki, o şagird həmin səsin dəyişən dövründə səsini itirməsin, qoruyub saxlaya bilsin. Və mən ümid edirəm ki, xanəndəlik ixtisasını seçən hər kəs onun sonuna qədər getməlidir. Çünki o istəyidir, o ana Allah vergisidir, onu itirmək olmaz. Nə biləyim? Təbii, söylürlər ki, dahilərdən biri deyir, istedad okeanda üzən buz parçasını xatırladır. O gəmilərin altından nə qədər o tərəf bu tərəfə keçsə də özünə yer tapıb suyun səthinə çıxmağı mütləq bacaracaq. Yəni, hər bir insan içərisində bir incəsənət var, daxilində bir incəsənət var. Sadəcə onu özündə tapıb üzə çıxartmalı və o istedadını aləmə car etməlidir. Musiqi isə çox əhatəlidir, çox qəribədir, çox gözəldir. Nə üçün bunu söylüyürəm? Çünki biz öz halımıza uyğun musiqilər seçirik. Bu gün əhvalımız şəndirsə, bir qədər ritmik oynaq musiqilərə üstünlük veririk. Bir qədər niskilimiz varsa, bizi də daha da qəmləndirəcək musiqilərə qulaq açırıq. Əgər uzun müddətdir gözlədiyimiz insan yol gələcəksə, yəni insan olduğu anda, düşdüyü məqamda, həmin an qəlb nə istəyirsəndən o musiqiləri dinləyirsən. Odur ki, Azərbaycan musiqisi də olduqca zəngindir və çox şaxəlidir.
Bir qədər də qayıdaq muğamı, hansı ki Qarabağımızın laylası sayılır muğamımız. Ta Seyid Şunski'dən, Məşədi Cəmil'dən, Qurban Pirimovdan, Zülfad Gözəlovdan, daha neler daha neler üzü bu tərəfə, məsələ Azərbaycanımızın muğamı yaşamağıdadır. Bugün muğam sənətinə yiyələnmək istəyən, muğam ifaçılığına üst tutan bizim şagirdlərimiz muğamın ən çox hansı hissələrində çətinlik çəkirlər? Şöbələr onlar üçün çətinlik çəkmir ki? Xeyr, bilirsiniz necədir? Əsasən burada müəllimdən çox şey asılıdır. Mən deyərdim ki, yenə bir də toxunuram ki, şagirdə verilən Allah vergisidir. Burada ən böyük məsuliyyət müəllimin üzərinə düşür. Müəllim və şagird kontaktı elə bir formada olmalıdır ki, onlar ən birincisi, ən başlıcası bir-birini sevməlidirlər. İstəkləri olmalıdır bu sahiyə. Çünki onsuz da Allah Taala ona verib o vergini. Onu müəllim ona istiqamət qoymalıdır ki, şagird daha da onu sevərək getsin. Bəli, musiqi insanın ruhunun güzgüsüdür. Bayaq deyirsiniz, çünki təbdən təbə düşür. İnsan ruhu, insan cismi elə bir formadadır ki, onun qulağı eşidir, gözü görür və musiqi sadəcə ona istiqamət verir. Biz muğamın əlbəttə ki, danışsaq da günlərlə, saatlarla qutara bilmərik. Bizim ustadlarımız var və bilirsiniz, onlar elə bir ağır, elə bir çətin bir sahədir ki, onun danışmaqla tükənmək mümkünatı yoxdur. Sadəcə burada əsas odur ki, biz çalışırıq ki, gələcək gənc nəslə, onların bədii estetik zövqünün formalaşmasında, onların muğamı sevdirməsində, incəsənətimizi, mədəniyyətimizi onlara aşılamaq üçün əlimizdən gələn hər bir şeyi etməliyik. Təbii bir halda üst tuturlarsa muğam sirlərini öyrənməyə, onun çətinliklərinə də qatlaşmaq lazımdır. Onun xırdalıqlarını bilmək lazımdır, rənglərini bilmək lazımdır, təsnifləri, şöbələri falan filan. Təbii ki, bu işdə isə müəllimlər daha peşəkar olmalıdır. Və mən bilirəm ki, məsələ Bərdə şəhər 4 çaylı uşaq incəsənət məktəbində də yetərincə ustad bizim xanəndələrimiz var ki, onlar da muğamın sirlərini öz tələbələrinə yetişdirlər. Bugün Azərbaycanımızda muğam müsabiqələri keçirilməkdədir. Vardı, hal-hazırda da keçiriləcək. Sizin şagirdlərinizdən, yetirmələrinizdən müraciət edənlər var mı? Əlbəttə, yaranan mövcud vəziyyətlə bağlı deyərdim ki, artıq bir ilə yaxındır ki, müsabiqələr hələ ki dayandırılıbdır. Bəli, hər il keçirilən muğam müsabiqəsi, musiqi alətləri üzrə beynəlxalq müsabiqələrdə əlbəttə məktəbimizin çox böyük uğurları var. Məktəb 2009-2010-cu tədris ili üzrə möhtərəm prezidentimiz cənab İlham Əliyevin iştirakı ilə açılışı olmuşdur və həqiqətən də məktəbin 10 yaşı yenicə tamam olsa da məktəbin çox böyük uğurları vardır. Çox böyük uğurları və çox da dəyərli müəllimləri vardır. Mən xanəndə müəllimlərindən birinin adını qeyd etmək istəyərəm. Bizdə Natavan müəllimə var, Natavan İbrahimdə. Həqiqətən də mən deyərdim, o öz şagirdlərinlə bir müəllim, bir şagird təmasından kənar o qədər ana, övlad sevgisi ilə yanaşırlar ki, bir-birlərinə. İnanın, hər bir şey qalır bir kənara, onların o istəyinə heyran qalır insan. Ki, necə də müəllim öz şagirdinə bu qədər istəklə sevdirə bilər? Təbii ki, ümumiyyətlə, musiqi sahəsində öyrənənlə öyrədici arasında bir başqa da musiqidən əlavə bir bağlar olmalıdır. Bu bağların möhtəşəmliyi və möhkəmliyi onları ən çətin məqamları asanlaşdıracaq. Biz bunu hər zaman sezirik və təbii ki, ustad dərsləri də var. İstər bizim muğamlarımızda seçmələr ələxsusda. Biz bugün muğam ustadlığında, muğam dərslərində qəzəllər mütləq şəkildə olmalıdır. Və istər klassiklərimizdə, istər müasir qəzəlxanlara və şairlərimizə müraciət olunur. Və bunun özü bir tapıntıdır. Əslində, mən uşaqlarda bugün nəyi sevərdim? Onlar müəyyən bir tapıntı etsinlər. Müəllimin öyrətmədiyi qəzəli öyrənib gəlsinlər. Mən bunu da öyrənmişəm. Burada səsimi qaldırmalıyam, aşağı salmalıyam, hansı xırdalığı etməliyəm. Yəqin ki, belə məqamlar da olur və müştərək bir fikir formalaşır və uşaqlar bu günləri həqiqətən də onu mükəmməl şəkildə bilirlər. Qarşıda hansı planlar var? İnşallah bu pandemiyanı bir kənara qoya bilsək, bu mübarizədən də inşallah üzü ağ alınacaq çıxarınca ki, biz bərabər olduq torpaqlarımızı düşünürüz.
düşmə tapdağından azad etdik və elə bərabər olub bu pandemiyanı da bir kənara qoyuruq və qarşıda hansı məsələlər var, hansı işləri həyata keçirmək istəyirsiniz və onun üçün çox tələsirsiniz? Qarşıda həqiqətən də hədsiz bütün məktəbin şagird və müəllim kontingenti, hətta valideynlərlə birgə çox böyük uğurlu layihələrimiz var. Və deyərdim ki, həmin layihələrdən hər bir musiqi məktəbi, regiona tabi olan hər bir musiqi məktəbinin mən düşünürəm ki, özünün istəkləri, arzuları, layihələri hazırlanır. Amma buna baxmayaraq, Bərdə Regional Mədəniyyət İdarəsinin özünün böyük bir layihəsi hazırlanır. Ki, burada biz hər birimiz əlbir olaraq, inşallah, düşmən işğalından azad olan bütün torpaqlarda öz tədbirlərimizi təşkil edək. Əlbəttə ki, ən əsas da həmin şagirdlərlə bərabər. Bəli. Çünki şagirdlərimiz bizim nümunəmizdir. Müəllimin göstəricisidir. Bəli. Şagird hər zaman müəllimin göstəricisidir ki, onun əməyinin bəhrəsi bilinsin. Əlbəttə, biz də sizə uğurlar, inşallah müvəffəqiyyətlər arzu edirik. Biz arzu edək ki, tez bir zamanda bu bəladan da tamlıqla dünya qurtarsın və biz yenidən hər kəs belə deyəcən atır ki, xüsusilə musiqi sahəsində, digər sahələrində həmin torpaqlarda olmaq, öz tövhələrini vermək və musiqi sahəsi isə daha genişdir, daha aktualdır. Bir qədər də istərdim, Aysel xanım, bu günləri vətənpərvərliklə bağlı yaranan musiqilər var, bəstələr var, ifaçılar daha çoxdur və hər kəs öz söhbəsini vermək istəyir və hər kəs təbii ki, musiqiçilərdən və ifaçılardan daha çox söhbət gedir. Musiqiçilər də var, xüsusi olaraq müəyyən fortepianada və digər çalğı alətlərində müəyyən musiqilər bəsləməkdədirlər və ithaf edirlər Qarabağımıza. Ancaq ifaçılarımız daha çoxdur. Necə qənaətbəx hesab etmək olarmı? Bilirsiniz, hal-hazırda yaşadığımız həm içimizdə böyük bir sevinç hissi var, həm də böyük bir kədər, dərin bir kədər hissi var. Bu insanların öz daxilindən, öz içərisindən gələn bir istəkdir. Bunun qarşısını heç cürə almaq olmaz. Siz niyə bu mahnını bəstələdiniz, siz niyə bu tempdə oxudunuz, bu janrı sevdiniz? Hər kəs istədiyi janrda, istədiyi üslubda öz istəklərini bildirməyə sərbəstdir. Sadəcə mən istəyərdim ki, çünki gənc nəsil artıq biz qoyduğumuz yolla getməlidir. Onlar hal-hazırda, bəli, hər bir sahənin özünün seçimi, istəyi olmalıdır. Bunu heç kim bir söz demir. Sadəcə şagirdlər, indiki gənc nəsil, bundan sonraki uşaqlarımıza elə bir formada biz muğamı, öz istəklərimizi aşılamalıyıq ki, onlar yadırqamasınlar, unutmasınlar. Bəli. Çünki bizi gələcəkdə beynəlxalq arenada və Azərbaycanın mədəniyyətini Azərbaycan Respublikasından kənarda təbliğ etmək üçün biz bunu onlara yaddaşına həkk eləməliyik. Əlbəttə, onlar belə deyək, muğamı daha dərindən mənimsəməlidirlər. Artıq mədəniyyət beşiyimiz olan Şuşamız düşmən tapdağından azad edilir və hələ də bundan sonra bizim daha məsuliyyətli və daha çətin qarşıda işlər gözləməkdədir. Çünki o torpaqlarda yetirmələr yetişəcəkdir və onlar muğamımızı və Azərbaycanımızın istər klassik musiqilərini, istər digər musiqi növlərini daha mükəmməl şəkildə bilməlidirlər ki, hər zaman onsuz da istər muğam sahəsində olsun, istər idman sahəsində olsun, istər digər sahələrdə olsun, Azərbaycanımızı layiqincə beynəlxalq arenalarda təmsil edirlər. Muğamımız isə təbii ki, UNESCO-nun qeyri-mədəni irs siyahısına daxildir və xüsusi olaraq buna diqqət var, buna qayğı var və həmin ifaçıların yeni-yeni çıxışlarını gözləməkdəyik beynəlxalq arenalarda. Onlar da bir qədər özlərlərində daha yaxşı çalışsınlar, daha məsuliyyətli olsunlar və daha dərindən öyrənsinlər, mənimsəsinlər. Səhər saatlarında sizinlə bizim bərabər olduğunuz üçün sizə də minnətdarlığımı bildirirəm. Bir daha işlərinizdə uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Əziz dostlar, həm söhbətim Bərdə şəhər 4 saylı Uşaq İncəsənət Məktəbinin direktoru Aysel Bayxanova bizimlə bərabər idi və musiqi ilə bağlı suallarımızı cavablandı. Öz dərin təşəkkürümüzü bildiririk.